Az önce haber verdiğimiz kimi Qobustanda Kia markalı avtomobil idare etmeden çıkarak dereye yuvarlanıb. Neticede 5 nəfər ölüb. Daxili İşler Nazirliyinin mətbuat xidmətindən verilən son dəqiqə məlumata görə onlar 1990-cı il təvəllüdlü Məhərrəm Səmədov, 2000-ci il təvəllüdlü Əmrah Nuriyev, 1997-ci il təvəllüdlü Şəbnəm Səmədova, 2006-cı il təvəllüdlü Səmayə Talıbova və bir az yaşlı uşaqdır. Rəsmi məlumata görə yaralanan 1972-ci il təvəllüdlü Şöylə Nuriyeva isə Bakıda yerləşən xəstəxanalardan birinə çatdırılıb. Baş vermiş faktla bağlı təxirə salınmaz araşdırma tədbirləri davam etdirilir. İctimaiyyətə əlavə məlumatlar veriləcək.